Deməli, bir D, iki B, üç Y, dört D, beş B. Səhv olan var. Gəlin ikiye baxaq da. Tamam. Burada 2-3 demiştim. Deməliyim, 2-də səhv nədir? Coffee drinking has become a trend since 14th century deyir. 14-cü əsrdən bəri trend olub. Amma burada nə deyir? In the middle of 15th century. 15-ci əsrin ortalarında. Sonra ümumiyyətlə ban nə deməkdir? Coffee was banned deyir. Nə deməkdir ban? Qadağan etmək. Aa, Qadağan etmək. belə bir şey verilmi? Verilib mi burada? Yəni qadağan edilməsi barədə heç bir məlumat yoxdur. Ban, forbid, prohibit. Yəni ən azından sinonimini verə bilər. Bu sözlərin de heç birisi qeyd olunmayıb mətndə. Biri de çox vaxt soruşurlar ki, bəs mənim bəli yoxdur. Belə bir cümlə də yoxdur ki, there are two major types of ground coffee beans. İki növü var deyə də bir məlumat verir. Amma ki, siz bu mətndən elə bir göt tutmalıydınız. Məsələn, burada iki növ haqqında danışır. Bir roasted coffee beans. Nə deməkdir roasted? Kovurmak. Aha, qovrulmuş, yəni qızardılmış kofi dənəcikləri. Ama bir de var green, unroasted coffee. Kızardılmamış, kovrulmamış yaşıl kofi. Ona göre buradan elə bir göt tutulur ki, iki növ var. Aydın da. Dört. Dur, bir saniye. Sayıda tutarır. Ha. Dörtte. Dört neyle bağlıydı? Ha, burada bağlayıcı səhvidir. Çoxumuz bağlayıcıları səhv eləmişsiniz. Bəli, bu cümle aslında burada Y 5 variantda da eyni şeylərdir. Sadəcə bağlayıcı səhvdir. Yəni mətnə burada diqqətlə baxın. Deyir ki, coffee is slightly acidic and can have a stimulating effect on humans because of its caffeine content. Because of nedir? Ona göre ki. Görə, ha, görə üçün. Kafein tərkibinə görə insanlarda deməli təsir yarada bilir. Görənin sinonimi nədir? Because of'un sinonimi. As'dir. Evet. Görə üçün. Ama though, A'da though, B'de, C'deki despite, Y'de even though. Bunlar üçü de bakmayarak demektir. That's why nədir? Ona göre ki, buna göre de. Aha, impact ne demek uşaqlar? Təsir Təsir etmek. etmek. Təsir etmek. Bəli. Sinonimi? Influence. Influence. Indifferent nedir bəs? Indifferent. Lagi. Değil mi? Bəs effort? Kesin de mətində var idi effort. Cəhd etmək. Səy göstərmək, cəhd etmək. Yox, cəhd etmək yox. Öhdəsindən gəlmək. Sinonimlərim? Qeyd eləmişəm əslində yanında. Overcome. Overcome and manage. Afford, overcome, manage. Bəs reflect nedir? Reflect, reflection. Reaksiyadır yoksa? Əks demek deməliyim. Əks. Əks etdirmek, reaksiya vermek. Mənəcə eyni değil mi? Reaksiya vermekle əks. Əks etdirmek kimi? Yansıtmak, əks etdirmek böyle bir şeydir, düzdür. Inflection ise ne demektir? Inflection. Fleksiya, bu sesin tonun değişmesi. Mesela ben de olduğu gibi. Ses tonunun değişmesi de fleksiya. Belə. Başka sual olan var? Ha, bir de ki mətində bu söz var idi. İndi qoşulanlar var. Onlar da görsün. Brute. Brute nədir uşaqlar? Brute. Google'da yəqin ki baxmışsınız. Qaynadılmış deməkdir. Brute qaynadılmışdır. Bəs broiled nədir burada? D variantında broiled. Bu söz. O da o roasted uşaqlar. Roasted and broiled. Yani qovrulmuş, qızardılmış. Zülfü mətni yazmışdın. Sonradan qoşulanlar. Ben elime yazmıştım. Onda bir yoxla bax. Bir dedi, iki bayı. 3Y 3Y 4D 5B Sualım 4 səhvdir bilirəm mən. 4'te sen şeydi sesi bağla Zülfü. Sen de ses açık olanda benim sesime yok verdi.
Hə, burada sadəcə sən səhv eləmişsən. Burada because of deyir. Kafein tərkibinə görə insanlara təsir yaradır. Sən yəqin ki, burada digər bağlayıcılar götürmüsən. Zo nədir? Gör, baxmayaraq, despite baxmayaraq, even zo da baxmayaraqdır. Because of-un sinonimi as-dir. That's why da ona görə də deməkdir. Aydındır, yəni bağlayıcı səhvidir sadəcə. Belə. Bu qədər başqa səhv sual olan var? 5. 5 səhv çıxmalımın. Roast qovurulma qovurmaqdır. To cook, pişirmək də by dry heat in an oven. Bir sobada istidə pişirmək. Məsələn, adı mayədən buxara çevrilmək. Digərlərdə, yəni belə artmaq falan. Pişirmək. Nə desə pişirmək. Əsasən, in a frying pan. Tavada pişirmək, qovurmaq. O mənada gedir. Heyb yoxdur. Dərs keçirəm. Bana. Belə. İndi dinləmə eləyək uşaqlar. Dinləmə eləyək sonra səhvlərimizə baxaq, sonra da dərs başa salın. Dinləməmiz bugün. Ekranı elə burada var. Deməli, ekrana veririm. Oxuyun, sonra səsləndirim. Məlim, orada kamel hap donuz əti gedir, yoxsa necə? Dəvə. Kamel dəvədir. Hə, dəvə. Bugün üçüncü gündür, sınaq günüdür. Uşaqların çox sınaqdaymış. Səsləndirəm.
Bəli, mən. Onda səs də paylaşım. Səsləndirirəm. Unit 1, Lesson 2. The Camel. The camel can go without water for a long time. Some people think it stores water in its hump. This is not true. It stores food in its hump. The camel's body changes the food into fat. Then the fat is stored in the hump. A camel cannot store the fat all over its body. Fat all over an animal's body keeps the animal warm. Camels live in the desert. They do not want to be warm during the day. The desert is very hot. The camel gets hotter and hotter during the day. It stores this heat in its body because the nights are cool. The Arabian camel has one hump. The Bactrian camel of Central Asia has two humps. It also has long, thick hair because the winters are cold in Central Asia. There is a lot of sand in the desert. The camel has long eyelashes. The eyelashes keep the sand out of the camel's eyes. Arabic has about 150 words to describe a camel. Many people who speak Arabic need all these words because the camel is very important to them. Baxın, sonra yenə səsləndirim. Unit 1, Lesson 2, The Camel. Bir dəqiqə, mən bir ekranda bildiğim şey getdi. Və saxlaya bilmədim. Gözünü təzdən verirəm. Unit 1, Lesson 2, The Camel. The camel can go without water for a long time. Some people think it stores water in its hump. This is not true. It stores food in its hump. The camel's body changes the food into fat. Then the fat is stored in the hump. A camel cannot store the fat all over its body. Fat all over an animal's body keeps the animal warm. Camels live in the desert. They do not want to be warm during the day. The desert is very hot. The camel gets hotter and hotter during the day. It stores this heat in its body because the nights are cool. The Arabian camel has one hump. The Bactrian camel of Central Asia has two humps. It also has long, thick hair because the winters are cold in Central Asia. There is a lot of sand in the desert. The camel has long eyelashes. The eyelashes keep the sand out of the camel's eyes. Arabic has about 150 words to describe a camel. Many people who speak Arabic need all these words because the camel is very important to them. Thank you.
Hamı yazdı yoxsa baxırsa sələm? Ay. Yenə getdi ekrandan o. Zəkam oldu. Bəli, bəli, mən getdi. Ha, sən. Neysə vurandı gedirik bəzən ekrandan. Yoxluyaq. Bəli, bəli, yoxluyaq. Deməli, 1 A, 2 B, 3 Y, 4 S, 5 Y. Məlim, 1 ilə 2 nə oldu? İşitmədim. 1 A, 2 B, 3 Y, 4 S, 5 Y. Yani, bir tane ne de? Bir tane iki səhv çıxdı. Bax orada bulud deyirdi. Yo, indi sən ikini səhv yazmışsan, sonra biri niyə düz yazmışsan? O da var. Çünki mənim orada deyir, axı bir su saxlamır da, insanlar elə bir su saxlayır, amma su saxlamır. Bulud, o bulud nədir? Onu saxlayır axı. Yo, blood qan deməkdir. Blood qan, qanın nə deyək? Qan damarlarda olur. Fət pi saxlayır. Ham hürgücdür. Anladım. Fət, piyini saxlayır. Başqa sual olan? 5. 5 nə idi? Which the hell? Siz 100% beyni yazmışsınız, ha, Bakı? Bəli, bəli. O cümləni eşitmişsiniz, amma orada birincisi more than demir. Elə deyir ki, 150 words. Olmasın, nəsə 150 söz var deyir. Plus da deyir ki, dəvənin hər iki növü üçün ümumi olan düzgün fikri seçin də, ortaq olan. Yəni, ərəb dilində 150 söz var dəvəni təsvir etmək üçün. Bu, sizcə dəvələr üçün xas olan, dəvələrin hər ikisinə xas olan bir xüsusiyyət ola bilərmi? Yəni, deyə bilərsiniz ki, nə bilim? Dəsən, qalın xas dedi, dəsən elə bir şey dedi hər ikisi üçün. Şeydir, onu? Yo, yo, yedi. Bütün dəvələrin xas olan özəllik nədir? Yəni, tək bir özəllik. Susuz yaşaya bilirlər uzun müddət. They can go without water for a long time. Aydın da, çünki bax, adı they have two humps, both have two humps, yox. Bactrian camel has two humps, amma Arabian camel has one hump. Ərəb dəvəsinin bir hürgücü olur. Sonra, both of them have long thick hair, yox. Bactrian camel, məncə Bactrian camel o dəvələrin uzun qara tükləri olurdu. Və their living area is the same, yaşadıqları ərazi eynidir, xeyir. Bir Central Asia, Mərkəz Asiya bölgələrində yaşayır. Digər nəsə başqa bir yerdədir. Belə. Aydındım. Bəli, mən. Çox sağ olun. Başqa sual olan var? Mənim, hump nə deməkdir? Hardly. Hump. Hump hürgüc. Hürgüc, bəvən belində olan. Mən bu sözləri, yəni... Bildim. Heç bilmirdim. Mən də bilmirdim. Mən dəvənin belində olan donqar deyirdim mən ona. Hə, donqar. Sinəqlərdə öyrənmişəm. Başqa sual olan yoxdur, keçək ev tapşırığına. Dərs izah edəcəm, bax, dərsdən çıxmayın. Kanca akşam keçəcəm. Bir dəqiqə. Deməli, evə nə vermişdim? Bu, köhnə topludan vermişdim amma, köhnə topluydu. Və burada da biz so do I need the do I bölməsiydi. Bir də complex object. Bunlar idi, düzdür mü? Bəli, bəli. So do I need the do I bölməsində, mixed tests bölməsiydi. Orada da qarışıq idi amma, quantifiers falan hamısı qarışıq verir. Bəli, bəli. 100-dən vermişdiniz, 200-ə. Deyin suallarınızı. 104 var mı? Budur daha. Hamixi test. Reception qız girir yoxlamaq indi yoxlasın. 100-dən. Muxtar da girdi. Ha, 104 dediniz. Ay, bu 97, 98,
98, 99, 100, 101, 102, 103, 104. Ha bu. The gardener is full of beautiful flowers. Bunu mən sizə sual cümlələrində keçəcəm. Amma belə asandır. Baxın, nöqtə qoyub sual verir. Nöqtə qoyub sual verəndə qısa cavablar kimidir. Təsdiqə təsdiq, inkar inkar olur. Və vuran, verilən cümlənin də xəbəri hansı zamandadırsa, burada da o zamanın köməkçi fiil olur. Və mübtədə da nədirsə, onun əvəzindən şəxs əvəzi olur. Tək question-ı yəqin ki, ən az xatırlayırsınız da, virgülə ayrılan suallar. Əbədən qoyub sual verir, amma dialoq suallarıdır. Cümlə təsdiqçisi inkarları atırıq o dəqiqə. A, B, C avtomatik getdi. D, Y qalır və burada full doludur. Apostrofes həm izin vozun, həm də həzin qısalmışıdırsa, mən necə ayırım ki bu hazlardan bəli. Həz olsaydı sonra fel gələrdi. İd participle to formasına fel gəlməli, amma full sifətdir. Deməli is itdi. Aydındır? Aydındır, çox sağ ol. Sonra? Başqa sual olan? 117-yə baxa bilərəm. Məndə də oldu. 116. 17. 117 yoxsa 16? 17. Aha. Əvəzlik bölməsindən xatırlayırsınız. Əslində, bax, cookies, isim var deyə nəyə atırıq? Az olmaz, D variantı çıxır. Ha, azırs getdi. Bir də? A variantı olmaz, N var. Else, none, törəmələr. Qamanda olmur. Bəli, anlattıq, ən azır təkdi cookies cəmdir. Cookies cəmdir. Ya, onda maçı da atırıq da. Maçdan sonra necə isim gəlir? Sayılmayan isim gəlir. Ona görə 7 səhv. Ümumiyyətlə, many boşluq isim, maç, many, sonra no, some, any, rəqəmlər, what, which, yadınızda da deyirdim, isimdən hər hansı bir söz arasında sadəcə more ya da azır girə bilər. İkisindən biri, və so. Başqa bir əvəzlik ortada işlənmir. Aydındır. 121. Neçə? 121. 121. Britain's nearest neighbor is France. Yenə burada bayaq o dediyim kimi nöqtə qoyub sual verir. Nöqtə qoyub sual verəndə təsdiqə təsdiq olur. Izdirsə iz olacaq. Onda həzləri atdıq. Vozu attıq, did attıq. A, Y qaldı. Yenə dediyim kimi təsdiq isə təsdiq sualı olacaq. Is it? Isn't desəydi, isn't it? Aydındır. Bəli, mənim. 125-ə də baxarsınız da. 125. Which of the given expressions are correct? Hansılar doğrudur? If you'dan sonra necə isim işlənir? Sayıla bilən. Sayıla bilən cəm. Sayıla bilən cəm olursa, onda piece yox, pieces olmalıydı. Sonra a few t-shirts olmalıydı. İki ilə üçü açsaq, qalır nə? 1, 4, 5 D variantı. Çünki fish cəmlənəndə də olduğu kimi qalır axı. A fish, a few fish. Ona görə götürə bilərik. Pears jam, sheets jam doğrudur. 133 var. 133. 129. 129. My sister want go. Want-dırsa burada da want olacaq. Fisio. Nöqtə qoyub sual verirsə inkar, inkar. Want olan cavab bir dənə hansıdır? C-dir. Fisio. Hansı köməkçi fiilsə burada da o olur. Belə. Mənə will show. İnkar olanda mən təsdiq edirəm. Təsdiq olanda inkar. Hadi, vergül qoysaydı, burada belə üç nöqtə qoyub sual versəydi. O zaman biz burada seçərdik will she, deyini seçərdik onda. Aydındır. Bəli, mən. Sonra? 133. Elə deyəsən, onlarla bağlıdırsan. Hə. Təsdiqləmələrdə heç səhv eləməmsiniz ki. Sual yazılar. 133-də bu çaşdım yeni 131 bu 32 bu da 33. A few programs jam-dir, düzdüm. A little jam, düzdüm. A little-dan sonra necə isim gəlirdi? Yalnız sayılmayan.
few drops cəm olmalıydı. Səhvdir. 4 də səhvdir də. A little drops. A little-dan sonra cəm isim işlənmir. Qaldı 1 2 A variantı. Sonra 139 136 136 Which is wrong? Hansı səhvdir? So many times. Bu time sayılır ki. Time sayılır, dəfə mənasında sayılır. Bu düzdür də so many times. So many ilə işlənə bilir. This times da cəmdir. B-də such interesting work deyə bilərəm. Çünki work burada iş kimi də gedə bilər. İş kimi getsə artikl olmur. Baxaq burada səhv olan so many housework day variantıdır. Niyə? Çünki many cəm isimdən işlənir, amma work sayılmır. Housework work sayılmayan isimlərdir. Sonra 139 Salam müəllimə. Özürlü sənin dərsinizə bölürəm. Nailə buyur. Mən bilmək istəyirdim ki, Kamal Oruclu ilə Rəqsana sizin ənənəvi tələbənizdir. Bəli, Rəqsana 15:30-dadır, Sədəf də 15:30-dadır, Kamal 10:00 qrupundadır. Mən bu tələbələr, yəni bir iki dəfə də rastlaşmışam ki, sizin onlayn dərslərinizə qoşulurlar. Ənənəvi gələ bilmirlər. Ənənəvi dərslərinizə gəlməyənlər, mən həmişə link atıram, elə bir dərs buraxanda həmən dərsi onlaynın əvəz edirlər də. Mənim, zəhmət olmasa tələbələr deyin ki, əgər ənənəvi gələ bilmirlərsə, kursu, ümumiyyətlə, qrupu dəyişsinlər onlayna, çünki onlar da orada çıx gedir və mən onları plus qoya bilmirəm yoxladıqca. Yox, o Kamal birinci dəfə də yazdı dərs buraxır. Rəqsanın Sədəf də gələn. Bir dərs də Sədəfə neçə dəfə rastlaşmışam, Rəqsana da neçə dəfə rastlaşmışam. Sizin dərsinizdə olmasa da başqa qruplarda onlayn qoşulublar. O mənada deyirəm. Bizim bir dənə məntiqdən onlaynıq. Qalan informatika ilə ingilis dili ənənəvik. İki dəfədir qoşuluruq onlayn. Həm informatika ilə ingilis dili. Tələbə bir dərsdə işi çıxdı. Yəni yəni o dərs kursa bildirməlidir. Kursa deməlidir. Onlayn qoşulsun növbəti də. Bəli, elə deməlidir ki, biz burada bilə postunu qoyaq. Onda siz girəndə əgər qarışırsa mən sizə deyərəm məsəl üçün əlavə kim bilirsə deyim ki, məsələn falan kəs falan qrupdan deyim tez qeyd eləyin siz. Yaxşı məmə, zəhmət olmasa. Oldu, çox sağ olun, dərsinizi böldüm. Buyur, buyur. Sağ ol. Ha, davam edək. Sonra neçənciyə baxırdıq? 30-da qalın qıza. 38-ə baxaq. 38-ə? Bəli. 138. 138, bəli. Bilən, baxın, bu aşağı 132, 133, 34, 35, 36, 37, 38. Ha, bu. Hardly. Harda cümlədə ümumiyyətlə inkarlıq yaradır. Yəni, demək olar ki, o heçinə qazanmır. Demək, onda very little, çox az qazanır. Ya da bunun tapmağın daha asan yolu nədir? Əgər sizə cavablarda hamısı çoxlu, bir azlıq bildirən kəmiyyət veribsə, azlığı seçirik. Yaxud da əksinə, yəni, a lot da çoxdur, much da çoxdur, too much da çoxdur, enough nədir? Kifayət qədərdir. Hamısı çoxluq bildirən kəmiyyətdən, bir dənə very little çox azdır. Aydındır. Bəlməm, 139. Sonra. 139 növbəti. Deməli, some more tea. Bu düzdür də, some-dan sonra sayılmayan da ola bilər cəmdə. Bir doğrudur, iki səhvdir, more cups olmalıydı. Üçdə, azırdan sonra necə isim işlənir? Sayılmayan. Azırdan sonra cəm ya da sayılmayan, bəli, tək gəlmir. Azır cups olmalıydı, səhvdir. Dörd doğrudur da, another cup. Beş də düzdür, a cup, təkdir, cup of tea. Bir, dörd, beş. A variantı. Sonra? Başqa? 100 neçə? 143. 143. Aha. Deməli, only-dən sonra hansı kəmiyyətlər işlənir ümumiyyətlə? Only-dən sonra few a little. Only some, only several. Bəli, onda bu səhvdir də only a few olmalıydı, artikl yoxdur.
B səhvdir ki, a lot of gəlmir. Y səhvdir ki, most işlənə bilməz. D-də də nations cəmdir, amma a little var qarşısında. Qaldı C variantı. Sonra 167. 143. Bir dəqiqə, 143 demiş də kimsə. 142, 143. Bəli, mənim. 143 məndə də var. A niyə deyir ki, hə, so has he gəlməli idi, onu deyir səhvdir. We have to do. Yox, bax, burada müxəbərimiz have to do, modaldır. Modal, have to-nun sualınkarı nə ilə düzəlir? Do does. Do does-la. Onda has atırıq. Sonra verilən cümlə, ümumiyyətlə təsdiq inkarı, qısa cavabı tapanda verilən cümlənin təsdiq edə inkar olmasına baxırıq. Təsdiq neyzir atırıq, nora atırıq, eyzir atırıq. D də getdi. Qaldı S-Y, have to do-sa do olur, has to do-sa does olur, had to do-sa did olur. Amma burada Y-də arı var. Ona görə qaldı C. Sonra? 70-70 səbaha da mənim. 168 var onların. 168? Bəli. 67-yə də baxarıq da mənim. 67. 153 var məndə oracım mən. 153. Our pupils couldn't speak. Sizin o qəbul etdiyiniz nəzər azər inspektor o gün dərsdə baxanda tapdıq. Topludaydı o sualda. Həm 153. Our pupils couldn't speak English last year. Burada could-dusa, cavabda da could olmalıdır. Onda ustamsında could-dur. Verilən cümlə inkarçısa, so, to, also. Bunları atmalıyıq. B getdi, D getdim. Y-ni atırıq, yəni to-nu da atırıq. Qaldı A və C. A-da da ki inkar var. Neyzir could-und. Ola bilməz. Qaldı C. Sonra? 168. Neçə? 168. 158 var məndə. Sonra 167 də deyən olmuşdu deyəsən. I don't eat cabbage. Burada don't do-sa, inkar-dusa, so to also. Dedik bunları atırıq. C-də so var. Y-də also var. Qaldı. B-də iki inkar var, B-də. Yo, dedi ki inkar. Hə, B-də var. B-də. Neyzirlə don't. A-da da iki inkar var. Neyzirlə yazın. D variantı. 167 dedi sonra. 67 budur da. Hə, deməli, still ümumiyyətlə, what do which de, sual vəziklərindən sonra ya more işlənir, ya da else işlənir. What else, where else, when else. More o zaman işlənir ki, isim gələndə. Belə deyək ki, isim varsa burada more olacaqdı. İsim yoxdursa else. İndi ismi verməyib də burada, düzdür mü? Onda else seçməliyik. What else? Daha nə? Eləcə də what other, daha doğrusu what other da ola bilərdi. Sadəcə other, more, every, no, any. Bunlar özündən sonra nə tələb edir? İsim tələb edir. Amma burada ismi verməyib. Başqa? 160. Nervous. Belə deyək. That var burada. İndi bugün conjunction bölməsində yenə keçəcəm sizə. Birincisi burada isim yoxdur deyə atırıq nəyi? Saçı. Çünki saç sifət isim. İsmi yoxdur. Maçdan sonra ümumiyyətlə adi sifət yox. Mübahisə dərəcəsində olan sifət gəlməlidir. Much more nervous. Ona görə C də olmur. Uşaqlar burada that görəndə cümlə arasında həmişə ya so that ya da such that olacaq. But so nervous, too nervous, very nervous. Üçü də olur. Üçündə də sərflik yoxdur. Sadəcə zətə görə sonu seçirik. Aydındır. Yəni o qədər əsəbi əsəbləşdirdi ki məni. Onu o qədər əsəbləşdirdi ki, o bütün öyrəndiklərini unutdu. Belə bir şeydir. Başqa? 181. 70-də bağaq da mənimə 70-70. 72-73. Time. İsim var. İsim varsa atırıq nəyi? Sonu. Sondan sonra isim gəlmir. Sonra time-dır, knowledge-dır. Bu əslində time vaxt kimi sayılmır. Amma yadınızda da ismi keçəndə online dərs vaxtları idi. Dedim ki, üç dənə sayılım isim var ki, time-dır, knowledge, bilikdir. Bir də ki, life, həyatdır. Bunların qarşısında sifət olanda mütləq artikl olmalıdır.
a good time, a wonderful time, a hard life, a deep knowledge. Ona göre de-ye ve de-ye'ni ona göre atırıq ki, artıklı yoxdur. Such a good time, a very good time. Belə gedir. No da mənaca uyğun gəlmir. Çünki deyir, biz çox gözəl tətil idi. Deməli, onda biz gözəl vaxt keçirdik. Yoxsa keçirtmədik. No keçirdik olur da mənaca uyğun olmur. Ona görə C-ni seçirik. Sonra neçə 73 dedisəm? Bəli. Bax, burada cold-dur. Outdoors açıq havada deməkdir. Yəni, bu isim kimi getmir. Görəm, isim yoxdur cold-dan sonra. Yenə saçları atmalıyıq. Yenə burada too cold, very cold, so cold. Üçü də olur. Nəyə zət seçirik? Bəli. Zətə görə. Zət varsa, so olacaq. Başqa? 73-də də var. 78? 73 ilə 16-dakı. Bu 73 idi. 16-dakı 74-dü. Hə, onda etsə 73 idi. Sonra? Hə. 78 dedi sonra. 181. Aha. Many. Ay, burada uşaqlar isim verməyib bizə. Kəmiyyət sözlərindən sonra isim verilmirsə, əvvəlki cümlədəki ismə görə təyin edirik həmən kəmiyyəti. Coffee sayılmırsa, onda cəmləri ataq. Hansılardır yalnız cəm isimlərinə işlənənlər? O, deyici. Bəli. Many efektivin attıq. Və burada still var. Hələ də. Bir az coffee. İç, hələ də var. Mən yadınızda da deyirdim ki, there is varsa, left varsa, inkarlığı götürürük. Ən azı. Amma stili verirsə, bir azı götürürük. Some götürürük, a little götürürük, a few götürürük. Çünki biraz coffee iç, hələ də bir az var deyirəm də. Little qoysam, yəni yox dərəcəsində olmur axı onda. Ayrın. 186. I like both of them. People isim dedi ya. Atırıq nəyi? Sonu. Sonra people cəmdədi deyə C-dəkin atırıq. Such a nice people. A article tək de people cəmdi. I like both of them. Mən onların hər ikisini xoşlayıram. Onlar gözəl insanlardır. They are such nice people. Not very, very uyğun gələ bilərdi. Sadəcə mənacə doğru deyil. Hər ikisini xoşlayıramsa, deməli, çox yaxşı İnsanlardır deməliyəm. Çox gözəl insanlardır. They are as nice people. Bu da mənasız gedir. As ilə birləşir də. As nice people, məsələn, as them, onlar kimi gözəl insandır. Belə deyə bilərəm. İkinci as-ı yoxdur deyə. Yəni, burada uyğun olmur. Aydındır. Bəli. Başqa. 184. Zəhmət olmaz. 184, bəli. From this article you will learn a lot of, lots of, plenty of. Mütləq özündən sonra nə tələb edir? İsim. Ona görə beyni atırıq. Sonra biz dedik ki, feildən sonra zərf yerində hansı kəmiyyətlər işlədə bilərdik isimsiz şəkildə? Feildən sonra zərf kimi? A lot. Başqa? Much. A little. Little. Bir də enough. Fəsio. Feildən sonra zərf kimi? Much. A lot. A little. Little. Enough işlənir. Many, a few, few istənə bilməz. Some olmur, çünki some özündən sonra nə tələb edir cümlə daxilində? Some, any, every, not. İsimdə mütləq. İsmi yoxdur deyə, ona görə anı da atırıb, qalır ye. Çox öyrənəcəksən bu məqalədən. Sonra? 190. 90-ın özü? 92. 192. 189. 189-a baxaq. I never go for walks, long walks. İsim sifət. Daha doğrusu sifət isim. İsim var deyə son atırıq. A getdi, B getdi. Y-də də son atdıq birinci tərəfdən. Burada da əksinin ismi yoxdur. Düzdür, tired, yorğun. Sadəcə sifət veribsə, saçları at. Bir dəqiqə, alını, beyni yenə atmışıq. C-də də saç atırıb. Saç tayəd yox, so tayəd olmalıydı. Qaldı D. Aydındır. Bəli, bəli. 90 neçə? 2.
Əslində bu belə tipli düşmür, innova bu dərəcələr düşmür, imtahanı. Better müqayisədir, özü daha yaxşı deməkdir, qudur müqayisəsidir. More da müqayisədir, ki müqayisə ilə dolanmaz. More better deyə bilmərəm. Sonra a little-dan sonra mistakes, cəmsim gəlmir, yerin atırıq. Və xatırlarsınız, bu testi sizə izah eləmişdim. Birinci dəl kont Paris bölməsində ayrıca var idi. Dedim ki, təzad olanı götürün. Yəni, iki ilə pozitiv cavab var, much more, a lot of. Ona görə beyni seçirəm. Ya da tərcümə edin də, yəni o bu tərcüməni bu dəfə daha yaxşı edib, much better. Deməli, onun fewer mistakes, daha az səhvi var. Daha yaxşı edibsə, daha az səhvi olmalıdır. Aydındır. Başqa? 94-də. Well zərfdir. Zərfin qabağında so işlənir, saç işlənir. So. So. Saçdan sonra zərf gələnməz. Deyin atdıq. Burada da isim var deyə C-nin so-sunu atıram. Və books cəmdir deyə such a books deyəmərəm. Such books olur. A və Y qalır. Hansını seçərəm? Zət var deyə sol zət olur. Ona görə adı. Əslində too well-dir deyə bilirik. Sadəcə yenə deyirəm, zətə görə sonu seçdik. Başqa? 95-də. Passengers cəmdədir deyə. Bir dənə niyə ataq? Yalnız salminlərin işlənən. Maça at. Sonra else-dən sonra isim gəlmir axı, women isimdir deyə, else, hamısında else gedir. Qalır nə, D variantı. Başqa? 197-də, it was beautiful weather. Burada isim var, bunu yadda saxlayaq. İsim var deyə, biri oradadır, biri burada. İsim var deyə burada. Ümumiyyətlə, yadınızdadır, bağlayıcılar bölməsində deyəcəkdim ki, bağlayıcım bugün keçəcəm. So, so deyə bağlayıcı yoxdur. İsim var deyə beautiful weather var deyə so-nu atırıq. C-dəki so, D-dəki so gedir. B ilə Y qalır, orada weather deyir, hava deyir. Hava so-dur, düzdür mü? Onda E artikılında çıxırıb, qalır Y. Aydındır? Bəli. Belə. Başqa sual olan var? 99. Jill will join us tomorrow. Deməli, verilən cümləyə baxıram, təsdiqdir. Təsdiqdirsə hansı bağlayıcılar atmalıyıq? Neyzələr getdi. Either, nor. Becə getdi. Hansı zamanda will? Will isə cavabda da will olacaq, onda yeni seçirik. Çünki D-də does var, A-da do var. Başqa? Kompleks objektlərim. 100-200-ə qədər oradan. Kompleks objektə keçək. 99-cu səhifədir də deyirsən, düzdür? Bəli, mən 20-dən vermişdiniz. Let-dən sonra necə fail gəlir? Let-dən sonra bu olmur, ing olur. Sadə fail. Sadə fail, let me go. Make-dən sonra? Cansızdırsa to-dur, canlıdırsa to-suzdur. Bəli. Canlıdırsa sadə fiil, cansızdırsa to ilə bəs. Make progress, make an effort, make an attempt. Onda? To. Xəbər məçhuldadırsa was made, was seen. To. Bəs his qavrayış fiillərimiz hansılar idi? ING-dən. See, yes, observe, watch. Bir də find. Bu fiillərdən sonra necə fiil gəlir? Ya sonra deyil, ayıncı. Ayda bizim 111-dir. Sonra şeydir, would like, would love, would prefer. Bunlardan sonra necə fiil olur? Tulu. Bəs would rather. Sadə fiil. Sadə fiil. Would had better, had sooner. Sadə fiil. Sadə. Yerdə qalan fiillərdən sonra tanımırıqsa nə götürürük? Tulu fiil. Hə, tapdım. Mən bir dənə buna səsi paylaşmağı şeydir. Sizi narahat edir bunun səsi. Deyin indi səhvlərinizi.
63. 63. 63'e kadar sarf eden var. So the skirt was expensive, mother. Let'ten sonra dedik ki sade olursa, onda A, B'de tun attık, C'de tun attık. D'de bought kökünden değişip fiil. Y'de de ayıncı kabul edip. Kalır ne? A variantı. Let her daughter buy it. 67. 67. Please. Remind tanımırıq da dedik o, bu qrupları daxil olan fiillər sırasında. Xeyr. Tanımırıq sözündən sonraki fiil necə olur? To. Onda burada ayıncı var. Həm də ay şəxs əvəzliyidir. Ortadakı əvəzliyə diqqət edin. Şəxs ortada olmur dedik. Ona görə A da, B də getdi. Cədik, remind me to give. Do kökündən dəyişib. Y-də də to yoxdur. Qaldı D. Başqa? 73. 73. 74. Let, Tom, let'den sonra necə fiil olur? To olmur da. Sade. Sade. Bu dəstə də uşaqlar sual verdi bunu. Toma görə həz götürmüşsünüz 100%-ə? Bəli, bəli. Bu sənə bu cümlənin xəbəri deyil axı. Mən izahda da dedim, yadınızda deyim, birinci fiil cümlənin xəbəridir. Xəbərdən sonraki fiillər artıq zamana düşmür. Yəni üç formada olur. Ya to ilə, ya ing-i ilə, ya da sadə. Nə şəxsə görə dəyişir, nə zamana düşmür. Aydı. Ona görə hər zaman let-dən sonra have götürür. Ortadakı tamamlığa baxmadan. Başqa? 88. Why you ask him to do it? Ask-dan sonra to-lu fiil düzdü. Watch-dan sonra necə olurdu? Ayıncı ya da sade. Sade. Bu da düzdü. Bir iki düzdüsə expect to. To'su yoxdur, tanımırıq. Heard his kavrayışdı, to olmur. Sade ya da ayıncı olur. Qaldı bir iki. Başqa? 89. 89. 20'den 120'ye vermiş. Ha? Belə vermişdim. 20'den 120'ye. Ha. 89'da notice. His kavrayışdı. See, notice. To sus işlemi. Bəli. Expect. To dan işlemi. Yaptı bu da. Kalır ne? 3, 4. 99. Tremble nedir? Tremble, shiver. Sinom shiva. Difficult words'larda var idi. Siz attığın sözler sırasında titremek. Ha, neçə 99? Bəli. Deməli, the lecture didn't let. Let, Z'ləri görən kimi attıq. Şəxslər ortada olmur. Let'dən sonra da sadə olursa, B'də to var, Y'də ayıncı var. Qaldıq D'nin D variantı. 95'e baxa bilərik. Aha. 95'də. They saw, drove keçmişdirsə. Ay, yox, mən nəyə baxıram? Drove keçmişdir. Zaman kimi təhlil edin. So'dan sonra his kavrayışdı, sadə ya da ayıncı olur dedik. Görən kimi hiylər attım. Şəxs ortada olmur. Sadə ya da ayıncı isə B'də to var, C'də to var. Qaldı de. Məlim, bəs ortada ad ola bilir də. Hə, Tom ola bilər məsələn. Ola bilər? Ad, adam adı ola bilir də. Yalnız. Şey, myself, yourself. Qaydış əvəzi. Ortada ümumiyyətlə ya obyektə əvəzi olur. Əvəziklər. Hı. Özündən. Somebody, anybody bu törəmələrdə ola bilər. Bir də myself, yourself falan bunlar da ola bilər. Əsas odur ki, olmayanlar nədir? Olmayanlar şəxsdir, yəlikdir və mine, yours, his, hers müstəqil yəliklərdir. Belə. Sonra başqa ardadır səhviniz? 103. Is it? His last words make. Make plus canlı plus sade fiil. S var sonunda. B'de ed var sonunda. C'de Tom canlıdırsa to olmur. Sade fiil olur.
7-də ümumiyyətlə məktəbdən sonra heç vaxt ayıncı olmur. Canlıdırsa sadə, cansızsa tuğlu. Ona görə isim. Başqa? Sualı olan qaldı. Martin was made. Xəbər məçhuldadır. Məçhuldad özündən sonraki fəilin hansı formada olacaq? Tulu. Tu ilə. Deməli cavab adı da to change. 120-yə baxa bilərik. 120. Have you ever heard? Have you ever heard her? Here-dən sonra sadə ya da ayıncı olur, düzdür? Tunatırıq, has spoken zamana salıb, is speaking, is var. Spoke kökündən dəyişib, cavab B-dir de deməli. Ya speak, ya da speaking olmalıydı. Is kavrayış fiillərindən sonra. Başqa? Qaldı sualınız? Onda indi mən conjunction keçirəm. Gələn dərsdə sual inkar cümlələr keçəcəm. Bilən bu bir iki dərs dalbadal sual inkar da keçirəm. So, ondan sonra preposition is məlumat verəcəm. Preposition göndərəcəm sizə söz kimi əzbərləyəsiniz. Yalnız test üzərində, yəni göz yaddaşı olaraq test üzərində öyrənmək olur preposition-ı. Ondan da bitir. İndi conjunction açın. Aldı gitti Mehmet Kavuz. Bir dakika. Taptım. Deməli. Bağlayıcılar. Bir saniye süreçim. Bağlayıcıların bir neçə növü var. Paralellik bildirənlər, ziddiyyət bildirənlər, səbəb bildirənlər, məqsəd bildirənlər, nəticə bildirənlər, şərt bildirənlər. Ümumiyyətlə, bağlayıcıları növ-növ əzbərləyək. Yəni, həm mənasını, həm də növ-növ. Çünki, məsələn, testdə boşluq verir. She didn't go to school, boşluq, he was ill. Siz bir boşluğa və açıq sual kimi bir neçə bağlayıcı verin. Siz o boşluğa ya eyni növ bağlayıcılar seçməlisiniz. Ya səbəblər, ya nəticələr, ya ziddiyyətlər. Eyni anda həm səbəb, həm ziddiyyət misal üçün ola bilməz. Ona görə növ-növ əzbərləmək lazımdır. Birincisi, paralellik bildirən bağlayıcılar hansılardır? In addition to, in addition that. Bunlar əlavə olaraq deməkdir. İkisi də fərq nədir sadəcə olaraq? Zətli bağlayıcılar, ümumiyyətlə, kökündə zət olan bağlayıcılar özündən sonra cümlə tələbidir. Mütləq, mübtədə xəbər olan cümlə gəlməlidir. Amma tu nədir sözönü? Sözönüsü olan bağlayıcılar özündən sonra mütləq isim tələbidir. Cümlə gələ bilməz. Məsələn, burada my speech qarşısında tutaq ki, boşluq versə, mən orada zət yox, in addition to-nu seçməliyəm. Nitqimə əlavə olaraq demək istəyirəm ki. Amma ikinci cümlədə I want to say cümlə verib. Əlavə olaraq demək istəyirəm ki, belə. Cümlə olanda in addition that, isim olanda in addition to. Digər paralellik bağlayıcılar, furthermore, bundan əlavə, moreover, bundan əlavə. Yəni söz ehtiyatı kimi cümlə mənalarını əzbərləmək lazımdır. Contrast conjunction, ziddiyyət bildirən bağlayıcılarımız hansılardır? Though, although, in spite of, despite, dördü də baxmayaraq deməkdir. Fərq yenə də cümlənin işlənib-işlənməmələrinə görədir. Fikir verin, of-u var. Söz önüsü varsa, isim gəlir bunlardan sonra. In spite of, despite, plus isim ya da ayıncılı fiil. Amma zaldan sonra mütləq cümlə gəlməlidir. Məsələn, I had a lot of difficulties, I overcame all of them. Çətinliklərimə baxmayaraq, hamısının ötəsindən gəldim. Cümlə veribsə, ya zao ya da alzanı seçiləm. Və cavablarda şaqlar test işləyəndə, A, zao, B, alza, fəsio, ikisində çıxmalıyım. Eyni növ bağlayıcılar qapalı cavablarda varsa, səhvdir. Onları çıxdaş edirik. Sonra bax, despite-a diqqət edin, despite-un ofu olmur. Sadəcə despite olur.
Ve in spite of the difficulties ismin qarşısında olur dedik. Sonra digər ziddiyyət bildirən bağlayıcılarımız. But, however və nonetheless, nevertheless, yet. Bu beş bağlayıcının beşi də lakin deməkdir. Yeti biz əslində zaman zərfi kimi tanımışıq da. Yet zaman zərfi kimi harda işlənir uşaqlar? Cümlənin sonunda. Cümlənin sonunda. Haven't, hasn't. Xəbəri haven't, hasn't olan cümlələrin sonunda işlənir. Amma deməli cümlənin başındakı cümlənin ortasında gəlirsə bu bağlayıcıdır. But and however'ın fərqi nədir? But mütləq virgüllə ayrılan iki cümlənin ortasında işlənir. Mürəkkəb cümlənin ortasında. Amma however iki cümlə arasına girə bilməz. Yalnız cümlənin başında olur. Yeni bir cümlənin başında. Ortada işlənmir. Məsələn, I bought a gift for her. He didn't like it. Ortada boş qoyursa burada however seçən mənim. Sadəcə but olur. Amma onu xoşlamadım. Amma however, bax, bu cür sadəcə cümlənin başında durur. Bu rəngi boyadıqlarım, yəni dimdə bunlar düşmür düzü. Hər ehtimala qarşı amma mənalarını əzbəliyərsiniz. Yəni dimdə olmayanlardır. Bu o deməkdir ki, dimdə olmayanlardır. Başqa rəng olanlar. On the other hand, digər tərəfdən. On the one hand, bir tərəfdən. On the contrast, on the contrary, contrarily. Əksinə deməkdir. Sonra while, arkən-arkən olduğu halda. Whereas, halbuki. Yəni while özündən sonra hansı zaman tələb edirdi? Zamanlarda da keçmişdik. Davam edici. Bəli, davam edici zaman. Was, were, ing. While he was watching TV, I was listening to him. Belə. Sonra indi nəticə bildirən bağlayıcılarımız hansılardır? Therefore, that's why, thus, thereby. Bir də so. Hamısı ona görə də beləliklə deməkdir. Nəticədə deməkdir. Ümumiyyətlə, nəticə bağlayıcılar heç vaxt başda durmur. Cümlənin başında duramaz. Yəni, iki sadə cümlənin, yəni mürəkkəb cümlənin ortasında olur. Məsələn, she didn't invite me to her birthday party. Partiyə dəvət etmədi məni. So I offended. Ona görə incidim. Yəni, birinci səbəb verməlidir ki, sonra nəticə olsun. Consequently, nəticədə. Bu da elə bir sonun sinonimi kimi gedir. Sonra bayaq mixed testi zarslaşdıq bunlarla. So that, such that bağlayıcısı nəticə bildirir. Bayaq da dedik ki, that özündən sonra nə tələb edir? Cümlə tələb edir. Deməli, bu bağlayıcılarda diqqət edək, that-dən sonra cümlə olmalıdır. So ilə də saçın fərqi nə idi? Sadəcə sifət və zərf olsa so-dur. Sifətdən sonra isim gəlsə, saçdır. Məsələn, bura baxın testdən. Bayaqki test formasındadır. Bax, görürəm ki, girl isim var deyə atırıq nəyi? So-nu. Sonra girl sayıla bilən tək isimdir deyə saçdan sonra sayılan tək isim olanda artikl olmalıydı. Such a pretty girl. Ona görə anı da atırıq. Amma burada s-d-y üçü də doğru olur. Deyə bilərəm, very pretty girl, quite a pretty girl, rather a pretty girl. Amma niyə səhvdir onlar? Çünki zət. Bəli. Zət varsa so ya da saçı seçməliyik. Səbəb bildirən bağlayıcılarımız as, because, görə, üçün, çünki. Because of, due to, üçün, səbəbi ilə görə. Fərq nədir yenə? As, because-dan sonra cümlə gəlir. Because of, due to-dan sonra isim gəlir ya da ayıncılı fiil gəlir. Yəni, gerund. Belə. Məsələn, hard rain, we went home. Evə getdik, güclü yağışa görə. Rain burada isimdir, because of hard rain. Amma it was raining cümlədə, onda because ya da as olur. Daha sonra, məqsəd bildirən bağlayıcılarımız. In order to, in order that, so that. Üçün məqsədi ilə deməkdir. Fərq odur ki, in order to-dan sonra sadə fiil olur. In order that-dən sonra mübtədə xəbəri olan cümlə olur. Eləcə də so that-dən sonra. Məsələn, I went abroad in order to work. Yəni, görsünüz, work sadə fiil, in order to işlədirəm. İşləmək məqsədi ilə xaricə getdim. Amma I went abroad in order that I have to earn money cümlə gəlib. Pul qazanmalı olduğum üçün getdim. Deməli, həmişə yadda qalsın ki, zətli bağlayıcılar cümlə tələb edir. Söz önlü bağlayıcılar isim tələb edir.
Şart bildirən bağlayıcılarımız if-i bilirik. Nə deyib? Əgər. If-i sadəcə nə zaman seçə bilərik? Məsələn, cümlədəki tərəflərin zaman quruluşlarına baxaraq. If-lə bağlanan cümlələr hansı zamanlarda olurdu? İndiki sadə, indiki sadə. Sadə fiil, sadə fiil. İndiki gələcək, will shall. If-lə bağlanan cümlələrdə heç vaxt hər iki tərəf sadə keçmiş olamaz. Yəni, mən deyə bilmənəm ki, if he came, I went. Səhvdir. Yəni, iki tərəfi keçmişdə gördüksə, if atırıq. Çünki if-də qayda belədir ki, if-dən sonra verb idi. Sadə keçmişdirsə, baş cümlə would-la olmalıdır. Məsələn, if he came, I would be happy. O gəlsəydi, mən xoşbəxt olardım. Had-nə veribsə, if he had participle olduğunda, baş cümlə would have-lə olur. Belə. Sonra, digər şərt bildirən bağlayıcılarımız nələrdir? Unless, if-in inkarıdır, massa məssə. Unless-dən sonra duran cümlə inkar olmur. Yəni, mən burada deyə bilmərəm ki, if he doesn't come. Bu səhvdir. Olmur. Amma baxın, baş cümləni inkar verə bilərəm. Unless he comes, I will not come back. Yəni, baş cümlənin inkar olmasının unless aidiyyəti yoxdur. Unless sadəcə özündən sonraki cümləyə təsir edir. Baş cümləyə təsir edə bilməz. Bir də even if. Even if-lə if-in fərqi nədir? Məsələn, bax, burada even olmasa, if-i back deyəndə, deyirəm ki, o yalvarsa, mən onu bağışlamayacağım. Amma even if deyəndə, even if-i back, o yalvarsa belə, mən onu bağışlamayacağım. Öz etsə belə, olsa belə, bu mənanı verir. Daha sonra, on conditions that, in case, bunlar da if-in sinonimlərdir, şərti ilə əgər deməkdir. Yəni, eyni ilə eyni mənada olurlar. On condition that he comes, we will go for a walk. Onun gəlməsi şərti ilə biz gəzməyə gedəcəyik. Sonra təkrar dərslərdə bütün günü bu feillər təkrarlanırdı. Bütün günü deyirdik. Ask, wonder. Bəzi feillər var ki, uşaqlar, özündən sonra zət bağlayıcısı işlənə bilməz, ona diqqət edirik. Əsasən bu qırmızıladıqlarımdır. Ask, wonder, want to know, can you tell me? Bunlar, əsas bu dördünü yadda saxlayaq, əlavə olaraq to be interested in. Bunlardan sonra that işlənmir. Hansı bağlayıcılar gələ bilər? Ya if gələ bilər, ya whether işlənə bilər, ya da sual əvəziklərindən biri. Məsələn, bax, burada cümlədə şərtli yazır she ask, sonra boşluq verir. Cavablarda yazır ki, that he will come. So, that gördümsə səhvdir. Deyə bilər she ask, if he will come. If burada artıq bu feillərdən sonra mumi ədatı kimi tərcümə olunur. Yəni, əgər deyil, o soruşur ki, o gələcəkmi? When də burada andəndə kimi yox. Zaman budaq cümlələrində necə tərcümə olunurdu? Gələndə, gedəndə. Amma burada olduğu kimi elə o vaxt deyə tərcümə edirik. Mənə maraqlıdır ki, nümayəndələr nə vaxt qayıdacaq bu şəkildə. Cümlənin sonunda or not gördüksə, whether seçməliyik. Or not, whether or not. Ümumiyyətlə, uşaqlar, testləri işləyəndə cavabda whether varsa, direkt əvvələ baxın, boşluqdan əvvəldə yalnız hansı halda seçə bilərəm whether-ı, yalnız bu fiillərdən sonra ask, wonder, want to know, can you tell me, to be interested in, so. Bir də cümlənin sonunda or not varsa, qalan hallarda whether-ı həmişə bunları görmədiksə çıxdaş edirik. Daha sonra uşaqlar, əksinə bu fiillərdən sonra isə dedi ki, say, said, tell, told, promise, söz verdi ki, hope, ümid edirdi ki, order, əmr etdi ki. Bunlardan sonra isə əksinə sadəcə zət olur. Zət fiildən sonra gələndə nə məna verir? Q, Q, Q bağlayıcısı. Sonra tell ilə say-in fərqi nədir uşaqlar? Tell, told-dan sonra birbaşa zət işlənə bilməz. Amma say və said-dən sonra birbaşa zət gəlir. Məsələn, deyə bilmərəm ki, she told that. Tamamlıq verməlidir, sonra that verməlidir. She told me that. She told her sister that. Belə olmalıdır. İkinci fərqi isə, tell və told-dan sonra to gələ bilməz. Söz önüsüz fiildir. She told me. She told her. Amma say və said-dən sonra mütləq to olur. She said to me. Ən məşhurlar, yəni qəbulan çox düşənlər, düşən bağlayıcılar bunlardır. Neither nə ilə işlənir? Neither. Nor. Either or. Either or. Sonra not only. But also. Yani ekranda görüyor ben. Neye görürsünüz? Yani yazılıp da. Soruştuklarımızı.
Elə bildim başqa səhifə açdım. Elə bildim WhatsApp-ı görürsünüz. Bir saniyəlik WhatsApp-a baxdım. Ha, heç nə. Not only but also both and. Deməli, nəzə nur nəyə cümlədə dedik? İnkarlıq. İnkar ola bilməz. Both and inkar cümlədə işlənə bilər both and. Təsdiq. Yalnız təsdiq olur. Ona diqqət edirik. Xəbəri demişə necə olur? Cəm olma. Olmalıdır. Ey zarur cümlədə mübtədə olsa, yəni ey zarurla başlasa cümlə, xəbər inkar ola bilməz. Mən deyə bilmərəm ki, ey zarur doesn't have to attend. Bu səhvdir. Ey zarurla başlarsa cümlə xəbər inkar olmur. Amma inkar xəbərdən sonra işlənə bilir. I don't know either an or Kamil. Burada artıq either or nə nədəki deyə tərcümə olur inkardan sonra. Nə Kamili, nə danları tanıyıram. Not only but also da ki not only bizi çaşdırmasın, not çaşdırmasın. Çünki bu inkarlıq yaratmayan bir bağlayıcıdır. Qətiyyən inkarlıq yaratmır. Yəni inkar cümlədə ola bilir. Daha sonra elə bir bunlar imtihana necə düşmüşdür? Hər dəfə birinci turda hazırlaşanlar demişəm, bəlkə də yadlarındadır. İki dənə cümləni buraxmışdı uşaqlar. Toki, Viki, Kam, Toki və bu cümlə. Başdakı bağlayıcıları buraxmışdılar. Biz tapırdıq. Neither nor, either or, not only but also ilə birləşən cümlələr, yəni mürəkkəb cümlədə hər iki tərəf eyni zamanda olmalıdır. Yəni hər iki tərəf ya sadə keçmiş, hər iki tərəf ya indiki, ya gələcək bu formada olur. Yəni fərqli zamanlar ola bilməz. Not only də necə olur özdə? Not only-dən sonraki cümlə sual cümləsi quruluşunda olur. Digər tərəf isə adi nəqli kimi, nəqli cümlə kimi. Məsələn, deyirəm ki, o nəyinki gəlmədi, hətta zəng də etmədi. Did, keçmişdi də. Və keçmişin də kömək fiil nədir? Did. Not only did, keçir əvvəli deyib, he come, but also he didn't ring up. Eyni zamanda veririk. Bunu bitiririk hücum. Sonra as, so as nə deməkdi? Kimi. Fərq sadəcə odur ki, so as yalnız inkarda olur, amma as hər iki cümlədə ola bilər. Həm təsdiqdə, həm inkarda. As ilə so as arasında nə işlənməlidir? Adi dərəcəli sifət sadəcə. He is as brave as his brother. He is not so brave as his brother. Qardaşı kimi cəsur deyil. Sonra bayaq cavablarda var idi. So, as so deyə bağlayıcı yoxdur. So that var, such that var, as var, so as var. So. Zamanları burada da deməyə ehtiyac yoxdur. Bunları zaman budaq cümlələrində keçmişik. Bunlar da əslində keçmişdik, amma yenə də bunun üzərindən keçək. Çünki 2020-nin qəbuluna düşmüşdü bu. Yazmışdı ki, məsələn, had I entered home, burasını, bir də the phone rang. Bu cümlələr yazmışdı. Başlıqdakı bu bağlayıcılarını boş buraxmışdı. Və biz burada təbii ki, zamanlar, tərəflərin zamanlarında əzbər bilməliyik. No sooner, hardly, scarcely, barely. Birincisi, bunlar negativ conjunctionlardır. İnkarlı gələdən bağlayıcılardır. Yəni, ikinci inkar olmur bunlardan sonra. Həm də necə birləşir bunlar? Hansı bağlayıcılarla birləşir? No sooner, zənnən, hardly, whenən, scarcely, whenən, barely də whenən. Və tərəflərdə hansı zamanlarda olur? Dördündə də eyni cür olurdu. Birinci tərəf had participle, past perfect-də, ikinci tərəf sadə keçmişdə olurdu. Vəsəl, əslində bağlayıcılar bitirdim. Uşaqlar, deməli, ümumi halda necə baxırıq da bağlayıcılar bölməsində? Qısaltmışam ki, özündən sonra isim tələb edən bağlayıcılar, yəni cümlə veribsə, boşluqdan sonra biz seçə bilmərik because of, due to, in addition to, during, in spite of, despite. Bunlar nə tələb edir özündən sonra? İsim, cümlə gələ bilməz. When, while-dan sonra da isim gəlmir. Ya cümlə işlənə bilər, ya da gerund, ayıncılı fiil. While going home, when coming home, bu şəkildə. Sonra hansı cümlələr, hansı bağlayıcılar cümlənin başında işlənmir? İki cümlə arasında olur. Because, so, that's why, therefore, thereby və but. Bunlar cümlənin başında olur. So, uşaqlar, əslində bağlayıcılar bitirdim. Bir də orada conjunctive words, bağlayıcı zərflər deyə bir bölmə var. Daha doğrusu təzə toplularda da o. Bu, biz nisbə vəzikləri keçmişik. Nisbə vəzikləri keçmişəm sizə. Hə, əla, keçmişəm sonda içinə. Deməli, bax bu cavablarda who, which, that, where, when, bu bağlayıcılar olanda onlar
həm sual vəziyi, həm nisbə vəziyi, həm də bağlayıcı vəziyi sayılırdı. Bunlar biz necə ayıraq, necə təhlil edək? Sual vəziyi rahatdır, onun sual bölməsində keçəcək. Cümlənin başında durursa, sonda sual varsa, sual vəziyidir. Bu əvəziklər fiildən sonra işlənirsə, bağlayıcı vəzikdir. İsimdən sonra işlənirsə, nisbə vəzikdir. Biz indi bax, bunları necə təhlil edək? Birinci növbədə bunları cavablarda görəndə özündən əvvələ baxaq ki, burada isim var, yoxsa fiil var. İsim varsa, kısa öz keçə üzərindən, isimdən sonra hansı nə işlənmirdi deyirdik? Atırdıq, avtomatik. What? How da isimdən sonra gəlmir. Sonra canlı isimdən sonra nəyə atırıq? Which atırıq. Cansızdan sonra nəyə atırıq? Daha doğrusu belə deyək. Onu atırıq. Hədə ya da üstündən xət gəlsin. Bəli, cansızdan sonra isə bu, bu işlənmir. Sonra, bu, bunu ləğv edeyim. Daha sonra, bu ilə humun arasında qalanda, bundan sonra nə gəlməliydi? Necə fərqləndirirdik? Tərcümə də fərqləndirmədik. Axırda söz ön gəlməlidir, ondan sonra. Yox, mübtədə aynə başına cümlə gəlməliydi. Məsələn, yazır ki, mən boşluq was a student. Was a student. Xəbər varsa, hum olmur. Humdur, where deyim, sonra in which deyim, daha sonra when deyim və why de. Bunlardan sonra mütləq və boşluq. Boşluğu da halda seçə bilər ki, mübtəda ilə başlayan cümlə gəlsin. Xəbər işlənmir, yalnız mübtəda gələ bilər. Aydındır. Məsələn, yazır ki, the girl, boşluq is her friend. Çıxdaş elədik, who ilə whom-un arasında qalanda, baxıb görəm ki, burada xəbər var. Xəbər varsa, whom olmur. Nə olacaq, who olacaq. Qız kim ki, onun dostudur. Aydındır. Belə, daha sonra diqqət edirdik, why biz yalnız hansı isimlə sonra götürə bilərdik, why? Niyə? Səbəb bildirən isimlə sonra, səbəb nədir ingilis dilində? Ayda, eşləsiz. Cause. Because, çünki demək, demiş və isim deyirəm. Səbəb nədir ingilis dilində? Səbəb sözü öz ingilis dilində. Reason. Reason-dan sonra seçə bilirik, why? Why olan cümlənin sonunda nə ola bilməzdi? For. Ola bilməzdi. Bəli. Daha sonra bir də nəyə əsasən təhlil edirdi? Bir də söz önüyə baxırıq uşaqlar. Əgər boşluqdan əvvəl söz önü gördüksə preposition, bu ingilizcə yazın. Preposition varsa, prepositionlardan sonra heç vaxt who do, where do, İşlənmir. Yəni, prepositiondan sonra who, no, where, that-i atırıq. Belə. Və belə təhlil edirik. Nisbə vəzikləri bu şəkildə rahat yolundan tapa bilərik. Məsələn, when-i yalnız hansal da seçə bilərim. Zaman bildirən isimdən sonra where, yer bildirən isimdən sonra. Deməli, uşaqlar, əgər və boşluqdan sonra, boşluqdan daha doğrusu əvvəl fiil gəlirsə, bəs necə təhlil edək bu bağlayıcı vəzikləri? Fiildən sonra, məsələn, which-i, o halda seçə bilərəm ki, fiildən sonra which-i bağlayacaq əsə kimi baxıram. Which-i artıq burada whose kimi baxaq. Whose özündən sonra nə tələb edir? Articlesiz isim. Whose-dan sonra articlesiz isim gəlməlidir. Which-dan da sonra eyni şəkildə. Amma bağlayacaq əsə kimi baxırıq. Which-i də burada. Daha sonra, məsələn, bax, I want to know. Boşluq. Absent. Sonra ikinci cümlə. I want to know this story is about. Sonra üçüncü cümlə. I want to know stories he has written. Deməli, baxın, fiildən sonra who, do, which, does, that, do, where-dir. Bunları hansı əsasda təhlil etmək olar? Birinci, baxıram ki, boşluqdan sonra xəbər varmı?
Yəni xəbərdən əvvəl mübtəda yerində hansı bağlayıcı vəziklər ola bilər? Hansılar ola bilər sizcə burada? Who ya da what? Kim yoxdur, nə yoxdur? Xəbərdən əvvəl mübtəda yerində who, what. Sonra baxıram cümlənin sonuna. About söz önü var. Söz önü varsa hansı əvəzi ola bilər? Yenə. Who ya da what? Yenə what yazdım. Who ya da what? Sonda söz önü varsa və xəbərdən əvvəl mübtəda yerində who ya da what işlənir. Sonra burada sizcə nəyə səsən baxa bilərəm? Boşluqda. Bəli. Nəsə deyirdiniz? Stories isim var. İsmin qabağında hansı əvəzliklər ola bilər? Ya what ola bilər? Hansı hekayələr? Which ola bilər? Hansı hekayələr? Bir də who's. Kimin hekayələri? Belə. Yalnız bu üçün seçə bilərik. Aydındır. Bir də bu əsasda təhlil edirik. Bir də uşaqlar, məsələn, baxın, belə bir cümlə verir ki, can you tell me? Bir dəqiqə. You bought for her. Bir, who, kim, that, dört, bir, beş, what. Necə təhlil edək? Birinci bağlayıcıları tərcüməsi güclü olan tələbələr rahat şəkildə işləyə bilər. Tərcümə edə bilmiriksə ən rahat yolu. Can you tell me gördümsə nəyə atıram? Can you tell me? Səhvə atıram. Sonra, bax, bu, belə testlərdə necə edirik? Fiillərdən sonra who, which, səti təhlil edəndə cümləyə baxıram özündən sonraki cümləyə. Orada kim sualına cavab verən söz varsa who-nu atıram. Sən aldın, kim aldı? Olmur. Nə sualına cavab verən söz varsa what atırıq. Hara varsa where atırıq. Zaman bildirən söz varsa when atırıq. Yəni belə rahat şəkildə təhlil etmək olar. İndi deyirsiniz, who-nu da atıram. Çünki you var, sən, kim olmur. Qalır if nə what. Nəyi aldın və yaxud aldın mı? Can you tell me-dən sonra if ola bilirdi də. Bir dənə sual verə bilərəm. Zət hansını sifəvəzlərə əvəz edə bilmirdi? Zət bax canlıdan da sonra işlənir. Cansızdan da sonra işlənir. Yerdən də sonra işlənir. Amma zamandan sonra işlənmir. Səbəbdən sonra işlənmir. Deyəsən biri huzuydu. Sən çox qəribə sual verirsən. Sən çətin yolla məncə yadda saxlayırsan. Hansı nisbə vəziklərə və sən belə fikirləş ki, zət nələrdən sonra gələ bilər? Zət gələ bilər canlıdan sonra, cansızdan sonra gələ bilər və yer bildirən sinədən sonra gələ bilər. Huzu əvəz edə bilməz. Təbii ki, huzu əvəz edə bilməz. Huz kimindir? İki ismin ortasında sadəcə huz olur. Which əvəz edə bilər, who-nu əvəz edə bilər. Bir də where əvəz edə bilər, amma hansı halda əvəz edə bilər, sonda in varsa. Belə. Bir dənə də oydu, 10 dəqiqə qaldı. Dərs çox uzun çəkdi. Bircə sən bir dənə də bir iki dənə bağlayıcı bu testlər əsasına baxaq, sonra bitirək dərs. Getdim, ara çıxdım mən. Getdim təhli. Make-up store. Axırıncı bölməkdir, deyirsən, conjunction köhnə dimlərdə. Buradadır. Məsələn, bu düşmüşdü qəbula. Test magistraturan qəbuluna düşmüşdü. Elə buna baxaq məsələn. Baxaq, birinci baxıram ki, burada isim var, yoxsa fiil var. Prezident isimdirsə, onun baxıram canlı-cansız olmasına. Canlıdırsə, atırıq nəyi? Which? D ilə B getdim. Sonra, baxın, burada neyim? Artikelsiz isim gəlibsə, nəyə götürürdük? Who, which, who's. Who's-u götürməliyik, bəli. Who, which, yox, who, which, yox. Sadəcə who's. İkiz arasında prezident boşluq neyim? Elə bil, baxın, bu cümlədə əslində prezidenti təyin edən cümlədir.
Sadece bir dəfə verib de prezidenti bir de burada tekrarlamayıb. Artikelsiz isim gördüksə huz olur. Onda which atıram, zət atıram, ye qalır. Kiminki adı əzizdir. Aydındır. Belə sonra gəlin baxaq 237-yə. Do you want to know? Want to know'dan sonra nə olmurdu? Zətki. Deyilərini yenə atdıq. Sonra baxıram ki, burada boşluqdan əvvəl news isim var. İsimdən sonra nəyə atırıq? Votu. Votu atırıq. C-də vot, B-də də vot gedir. Qaldı A. Daha sonra biraz fərqlərinə baxaq. Niyə yuxarı aşağı getirdim? O, as because tərəfə gedir. Mən dediyim kim o varsa, hum varsa elə bir test axtarıram. Məsələn, bir axı baxaq bura. Burada biraz qarışıqdır. 207-yə. I have apologized to her. Deməli, burada biz ki, boşluqdan əvvəl fiil gələndə which ana kimi baxırdıq, who's kimi baxırdıq. Yəni, özündən sonra nə tələb edəcək? İsim. Amma burada isim verməyib. Şi əvəzlikdir. A getdi. So that's why. İkisi də nə idi? Ona görə də. Eyni növ bağlayıcıları atırıq həmişə. Qalır B, Y. B, Y və burada da artıq tərcüməyə baxmalıyıq. Mən ondan üzr istəmişəm. Amma o hələ də mənimlə danışmağı rədd edir. But. But, bəli. Amma. Sıra, bura baxın 206-ya. Direkt sonda gözümə nə sataşdı? Or not sataşdı. Sonda or not olanda nəyi seçirdik? Whether or not. Whether or not olur. Daha sonra belə tiplilərdə bu biraz as because falan bölməsə. 161-ə baxaq. Bax, burada burada sırf tərcümə yox. Hə, sırf tərcümə deyə başqa yolu yoxdur. Çünki eyni növ bağlayıcı da yoxdur. Əzin tərcüməsi nə idi? Əz nə bildirir? Görək. Yox, əz demə, so demirəm, əz deyirəm. Əz görə üçündür. So beləlikdir ona görə də. So baxmayaraq. Baxmayaraq before, əvvəl, till isə vaxtdək. İndi hansı uyğun gəlir mənacan? So. Biz ekskursiyaya gedəndə hava yaxşı idi. Hava yaxşı olduğuna görə əz. Hava yaxşı olduğuna görə getdik. Törəmələrdən sonra nə işlənirdi? Zət. Zət. Törəmə gördüksə zətə yönələk. Daha sonra bir iki dənəsində də hamısında çoxsunda what which deyiləm. Nisbə vəziklərlə bağlıdır. Hə, 112-yə baxaq. Vezeri avtomatik atıram. Niyə? Nə or not varsa onda. Vezeri bir də dedik, hansı halda seçirdik? Ask, wonder, want to know, do you know, can you tell me fiillərinə soru yalnız. As because gördüyümüzsə ikisini də çıxırıq. İkisi də görə üçündür. And nə where qaldı. Və fikir verin. Had, left. Eyni həmcin sözləri nə birləşdirir? And birləşdirir də. Yəni, qələn altını yetdi və kantini tərk etdi. Where-i seçə bilmərəm, çünki where-dən əvvəl nə gəlməliydi? Yer bildirən isim gəlməliydi, amma lunch qələn altı cansızdır. Aydındır uşaqlar dərs. Belə, yəni bağlayıcılar bölməsini edəndə eyni növ bağlayıcıları atırıq. Nisbə vəziyyə dedim, yəni çıxdaş yollarını. Sonra fiildən bağlayıcı vəzikləri deyəndə o kimlə suallarını dediyim kimi biraz diqqət edin. Prosesini tapa bilmək çətin oldu. Yəni kim suala cavab verəsə o konu atırıq. Rahatlaşdırıcı yollarda yəni. Testin rahatlaşdırıcı yolları. Belə bu qədər. Başqa sualınız var? Sağ olun, mənə. Sağ olun, mənə. Sağ olun, uşaqlar. Sağ olun. Sağ olun.